Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Tərtər şəhərini və rayonun kəndləri yeni humanitar atəşkəs rejimini kobudcasına pozan Ermənistan Silahlı Qüvvələri tərəfindən yenidən atəşə tutulur. Saat 18:15-də düşmən smerç yaylım atəşli reaktiv sistemindən Tərtər şəhərini atəşə tutub. Bu barədə Yeni Sabah Azad Müdafiə Nazirliyinə məlumat verilib.